700 vurulsun 10 nəyə bərabərdir? 10-a vurma üçün riyaziyyatda xüsusi qaydalar var. Bunlardan biri odur ki, hansısa ədədi 10-a vurduqda sonuna 0 əlavə edirik. Məsələn, 9 ədədini 10-a vursaq, 9-un sonuna 0 əlavə edə bilərik. Yəni, olacaq 90. Çünki 9 vurulsun 10, 9 ədəd onluq deməkdir. Bu da 90-a bərabərdir. Bu qaydanı yenidən istifadə edək. Deyək ki, 7 ədəd 100-ümüz var. 7 vurulsun 100, yaxud 700. Bu ədədi 10-a vurmaq istəyirik. Eyni qaydanı burada da tətbiq edək və ədədin sonuna 0 əlavə edək. 700 vurulsun 10, 7000. Yəni, 700 vurulsun 10 bərabərdir 7000. Burada başqa qaydadan da istifadə edə bilərik. Hər hansı ədədi 10-a vurduqda, həmin ədədin hər bir rəqəmini bir mərtəbə vahidi qədər sola sürüşdürürük. Gəlin, birlikdə mərtəbə vahidləri cədvəlinə baxaq. 9 ədəd 1 vurulsun 10 nümunəsini xatırlayaq. 9 cədvəldə 1 sütun sola, onluqlar mərtəbəsinə keçdi. İndi 9 onluq var və təkliklər sütununa 0 yazırıq. Çünki geridə 0 sayda təkliyimiz qalıb. 9 vurulsun 10-un 90-a bərabər olduğunu görürük. Bu da ədədin sonuna 0 yazmaq ilə eynidir. Lakin hal-hazırda başqa qaydadan istifadə edirik. Hesablamamızı mərtəbə vahidləri əsasında aparırıq və ədədi 10-a vurduqda bir mərtəbə sola keçiririk. Eyni sualı 700 üçün təkrar etsək və yüzlüyü bir mərtəbə sola sürüşdürsək, 1000 alarıq. Yəni, 700 vurulsun 10 bərabərdir 7 ədəd 1000 yaxud 7000. Nəticə olaraq, bu cavabların hər ikisi eynidir. 700 vurulsun 10 elə 7000 deməkdir. İndi keçək bölmə əməlinə. Bu dəfə 10-a bölmə üzərində hesablamalar aparacağıq. 10-a bölmə əməli 10-a vurmanın əksi olacaq. Yəni, bu dəfə ədədin sonuna 0 əlavə etmək yerinə, onu ədədin sonundan siləcəyik. Məsələn, 40 bölünsün 10 ifadəsi verilib. O zaman ədədin sonundakı 0-ı silib, nəticədə 4 alarıq. 40-ı onluqlardan ibarət qruplara bölsək, 4 ədəd onluq qrupu olduğunu görərik. Yuxarıdakı ifadəni də bu qayda ilə hesablayaq. 212 onluq bölünsün 10. 212 onluğu 2120 şəklində yazaq, yaxud 212 vurulsun 10 bölünsün 10. Eyni qayda ilə 0-ı ədədin sonundan silirik. Üzərindən xətt çəkək və nəticə 212-yə bərabərdir. Bununla yanaşı, mərtəbə vahidləri qaydasından da istifadə edə bilərik. Yəni, bu dəfə sola doğru bir mərtəbə deyil, sağa doğru bir mərtəbə sürüşdürmə etməli olacaq. Bir mərtəbə sağa sürüşdürsək, nəticə nə olacaq? Verilən ifadə 212 onluq bölünsün 10-dursa, sağa sürüşdürsək, təkliklər mərtəbəsinə keçərik. Yəni, cavab 212 təklik olacaq. Daha sadə desək, 212, yəni 212 onluq bölünsün 10 ifadəsini istər sonundan bir ədəd 0 silmək metodu, istərsə də mərtəbə vahidləri metodu ilə hesablasaq, nəticə hər iki üsulda da eyni, yəni 212 olacaq.